Rusiyanın Venezuelanı itirdiyi üçün İrandan bərk yapışdığı bildirilir. Artıq Latin Amerikasındakı əsas dayaqlarından biri Kremlin əlindən çıxıb. Moskva daha bir tərəfdaşını itirmək niyyətində deyil. Göndərilən yük təyyarələrinin Tehrana ixtişaşlar fonunda dəstək məqsədli olduğu iddia olunur. Analitiklərin fikrincə, Rusiya rejimin çökməməsi üçün İrana belə dəstəklərini davam etdirə bilər. İran rejimi çok ciddi anlamda zayıflamaya başladı. İçerideki kaosu yönetemedi. Dolayısıyla acil bir kaçış planı, yani bazı rejimin önemli kişilerin kaçış planı için bir strateji olabilir. Rusya da artık bir noktada ikinci ittifakını, yani Venezuela'yı kaybetti. İran'ı da kaybetmemek adına burada bir işbirliği yapma söz konusu olabilir. Xarici nəşrlər yazır ki, Rusiya bu yolla strateji tərəfdaşını ölkədəki ixtişaşlardan qorumağa çalışır. Bunun həm də qərbə qarşı mesaj olduğu bildirilir. Moskva Tehrana xarici dəstəyin toxunulmaz qaldığını göstərir. Analizlər onu göstərir ki, Kremlin dəstəyi hələ bir müddətə davam edəcək. Ekspertlərin fikrincə, sözü gedən yük təyyarələrində həm qızılın, həm də hərbi materialların daşınması mümkündür. Rusiya anti-qərb blokunda tək qalmaq niyyətində deyil. Bu səbəbdən Moskvanın tərəfdaşını bu meydanda yalnız qoymayacağı proqnozlaşdırılır.